Mən ömür boyu evlatlarımı heç kəsə vermərəm ki, əbədi götür saxla. Yaxşı baxmıram. O da sizin mövqeyinizdir. Yaxşı baxmırsınız. Xeyr. Yəni sevdanın yerinə sən olsan, aparıb Şakir kişinin qapısına uşağı atarsan. Xeyr. Özüm yəni, saxlayaram. Bir saniyə. Aha. Özüm saxlayaram. Necə də ki, indi burada uşaqlarımı yer gəlsə gəlmişəm, istəyirəm. Bir oğlumu da neçə aylardır, bir ildir özüm saxlayıram. Mən ər çörəyi yemirəm, əl çörəyi yeyirəm. Mən namusla, qeyrətlə işləyirəm. Mən heç bir kişinin pulu ilə, heç bir qadının pulu ilə gəlib burada oturmuram. Nə deməksən? Deyirsən ki, indi mən Sevdaya kömək eləmişəm, ona da bir... Özü bəli, gedib işləməlidir evladını da saxlamalısın. Yəni mən o 500... Sən Allah bəsdir, özü qeyb işləməlidir. Tərbiyə görməm səni, mən sənə qınamıram. Sən ata, ana tərbiyəsi görməmsən. Mən öz yerimə dalır. Sən öz yerimə... Mənə fikir nəyə bilmirsən ki? Sən ged özəyə bir yol tap, sonra yol göstərərsən. Bir gör hardasan. Sənlə danışanda utanıram. Bir saniye. Ramal Bey, bir saniye hanımlar. Bizim hörmət etdiyimiz bir rəhmətə gedən dəyərli müəllimimiz var. Onun çox gözəl bir sözü var idi. Həmişə biz onu deyirdi. Deyirdi, evdən kənara çıxsan, ailəni təmsil edirsən. Kəndindən bir kəndə çıxsan, kəndini təmsil edirsən. Rayondan başqa rayona getsən, rayonunu ölkədən xaricə çıxırsan, ölkəni təmsil edirsən. İndi burdakı xanımlar hamısı öz ailəsini təmsil edir. İndi Sevda xanım burada fikir bildirir, hər şeyə bir mız qoyur. İndi mən buna ən böyük dəstəyə də verən burada Xoşqadam xanımdır və mən burada bu dəstəyin axıra qədər getməsini qınıyıram. Niyə? Bu 500 manat verilməməlidir. Bu da mənim günahım ki, bir yetimə kömək eləyəm. Bəli, Xoşqadam xanım, sizin verdiyiniz o 500 manata görə bugün o xanım da orada oturub 4 uşağından. Bu pul konkret verilməməlidir. Yəni deyirsən, bu Sevda xanım da bu uşağı dünyaya analığına görə gətirir. Analıq hissi yoxdur. Analıq hissi olsaydı Sevda xanım da bu sözü burada işlətməzdi ki, mən uşağımı aparıb verəcəm onların evinə, atacam. O sözü işlətməzdi. Biz burada görürük ki, İslam da burada oyuna gəlib.